Mən peşəmə sənətimə qiymət verdiyinə görə, dəyər verdiyinə görə şəxsən Sərvan qardaşıma, Mingəçevir balasına təşəkkür edirəm. Sevgi azaddır, sevə bilərsən. Kim istəsən sevə bilərsən. Nəysə, Ziyad xanın oğlu Kərəmin bir erməni qızından ötəri yanıb kül olmağı həqiqətən elə mən də yandırır. Mən çox uzun uzadı danışmaq istəmirəm. Erməni erməniliklə deyib ki, siz müsəlman türksüz, biz erməniyik, mən sənə qız vermirəm. Gör, sıra bir erməni xanın oğluna qız vermir. İndi Kərəm də istəyib, sevib, axırda da yanıb kül olub öz işində qardaş, məhəbbəti yolunda yanıb kül olub. Amma erməni xisləti, erməni xainliyi, paxılı o vaxtdan var ki, sən xan oğluna qız verməyəsən. Ona görə də elə mən o dökcə misra şeir deyəcəm, qoy mənim dostum, qardaşım Sərvanın o diskində yadigar qalsın. Bəsdir aşıq, Kərəm deyib ağlama. Kərəm elə yanmalı idi, yandı da. Öz odunun ışığından qamaşan, gözünə qan qonmalı idi, qondu da. Kərəm elə yanmalı idi, yandı da. Fələk hardan hara saldı, qanmadı. Dərd ürəyə yara saldı, qanmadı. Dağ borana qara saldı, qanmadı. O dağlarda donmalı idi, dondu da. Ay misal mənim, Kərəm elə yanmalı idi, yandı da. Yaddan çıxdı öz xan kökü, xan əsli. Bir kənizə ad da qoydu xan əsli. Bax, bu günə salmadı bu nəsli. Namərd oğlu sınmalıydı, sındı da. Kərəm elə yanmalıydı, yandı da. Gör bir kim üçün saz götürdü əlinə. Gör bir kimin kəmər oldu belinə. Uydu erməninin şirin dilinə, öz elinin obasını, Azərbaycan gözəlini dandı da. Kərəm elə, ay Termam əlim, yanmalıydı, yandı da. Yana yana saldı yarıq Kərəmi, yaman saldı ürəyimə xalaşı. Elə bildim tədə köçüb ziyatan, ağırmalım onu bir də çalaşı.
Şərəm yarası getdi. Köşlü qara məli xanası getdi. Dağla sinəmizi, dağla Kərəmi. Yaman ağlayırsan, ağla Kərəmi. Sağ olun, eşq olsun sizlərə. Var olasın. Mən ansambula çox sağ ol deyirəm. Misal, çox sağ ol. Biraz da sən ruhlandırdın bizi. Allah razı olsun hamınızdan. Sağ ol.